Bu gün Azərbaycan nefti bəzi Avropa ölkələrinin neft istehlakının 1/3 və ya daha çox, hətta 40%-ni təşkil edir. Azərtac xəbər verir ki, bunu Azərbaycan prezidenti İlham Əliyev fevralın 15-də Bakıda Heydər Əliyev mərkəzində Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində keçirilən nazirlərin 4-cü toplantısında çıxışı zamanı bildirib. Dövlət başçısı deyib ki, Cənub Qaz Dəhlizi layihəsi Azərbaycanın indiyədək çox uğurlu olan və Azərbaycana öz iqtisadiyyatını şaxələndirməyə kömək edən enerji strategiyasının əsas elementlərindən biridir. Biz enerji ehtiyatlarından istifadə edərək qeyri-neft sektoru, insan kapitalı və infrastruktur layihələrini gücləndirmişik. Bununla da iqtisadiyyatımızın uzun müddətli davamlı inkişafını təmin etmişik. Sözsüz ki, bizim əvvəlki illərdə Azərbaycanda həyata keçirdiyimiz layihələr Cənub Qaz Dəhlizinin reallaşdırılması üçün güclü bünövrə yaradıb.